Məşhur iş adamı Bakı futbol klubunun keçmiş prezidenti Hafiz Məmmədov barəsində Dövlət Vergi Xidmətinin vergi cinayətlərinin ibtidai araşdırılması baş idarəsində cinayət işi başlayıb. Səbəb onun rəhbərliyi zamanı həyata keçirdiyi müəssisələr üzrə yaranan küllü miqdarda vergi və məcburi dövlət sosial sığorta haqqlarını ödəməkdən yayınmasıdır. Cinayət işi çərçivəsində Hafiz Məmmədov istintaqa gəlməkdən boyun qaçırdığından, onun barəsində ittiham elan edilməsi üçün şəxsin tutulması ilə bağlı axtarış haqqında qərar qəbul edilib. Yasamal rayon məhkəməsinin qərarı ilə Hafiz Məmmədov barəsində həbs qəti imkan tədbiri seçilib. Yerli mətbuatda axtarışa verilən iş adamının barəsində cinayət işinin başlanması xəbərinə mövqe yayımlandı. Hafiz Məmmədov açıqlamasında bildirib ki, mənim 4 şirkətim var. Şirkətlərimdə çalışan əməkdaşlara görə Dövlət Sosial Müdafiə Fonduna 652.000 manat borcum yaranmışdı. Şirkətlərin müflis olduğundan bunu ödeyə bilmədim. Məhkəmədə bu günə kimi vaxt vermişdi. Bu gün də həmin borcu ödədim. Qeyd edək ki, cinayət işinin istintağı və əməliyyat-axtarış tədbirləri davam etdirilir.